Allah Teala buyurur ki Kur'an-ı Kerim'de: "Ud'uni estecib lekum." Dua edin, çağırın beni. Ben sizin duanızı kabul edin, müstecab edin. Allah deyir çağır da, ben de çağırıram. Allah deyir dua elə, ben de dua edirəm. Bəs niyə mənim duam kabul olmur? Bu çoxlarımızda bu sual yarana bilər. İmam buyurdu: "İnne qulubakum xanat bi saman xisal." Aha, baxın bizim mövzumuz. Qalb. Dua niyə qəbul olmur? Dualarınız niyə müstəcab olmur? Çünki sizin qəlbləriniz 8 şeyə xəyanət etmişdir. Yolun azmışdır. Qəlbdə 8 dənə xəstəlik sayır imam indi burada. Bu 8 dənə problem, xəstəlik imamın cümləsində xəyanət kəlməsindən gəlib, çox ağır sözdür. Ona görə duamız qəbul olmur. Baxırıq cəmiyyətimizə, baxırıq özümüzə, doğrudan da bu günləri elə duaların qəbul olunmamasının səbəbləri bunlar ola bilər. Bir, Allahı tanıyırsınız. Amma Allahın sizə vacib etdiyi o haqqı yerinə yetirmirsiniz. Elhamdülillah, cəmiyyətdə Allahı qəbul edirlər çoxları. Ateist deyil, Allahsız deyil. Allahı qəbul edir. Amma Allahın vacib elədiyi, Allahın haramı, halal elədiyi, buyurduğu məsələlərdə isə Allah var. Amma sözünə qulaq asmır. İki, Peyğəmbərə iman gətirmişsiniz. Müsəlmansınız, elhamdülillah. Çox şükür. Peyğəmbəri qəbul etmişsiniz. Amma Peyğəmbərin sünnətinin, qoyduğu yolun, şəriətinin əksinə əməl edirsiniz. Nə qədər bizim cəmiyyətimizdə belə problemlər var. Müsəlman əməlində görsənməlidir. Adı müsəlman, əməlinə baxır, bəzən xristiyan, yəhudinə təəccüblüdür. Üç, Quran oxuyursunuz, amma ona əməl etmirsiniz. Gözəl avaz, gözəl səs. Bəli, çox yaxşıdır. Quranın özü birinci mərhələsi oxumaqdır. Amma əsas Quran əməl kitabıdır. Dəhşətçisi də budur ki, biz ölənlərimizi daha çox Quranla tanış eləmişik özümüzdən. Yasin surəsi, mübarək surə. Quran-ı Kerimin nə idi? Əhsən, qəlbidir. Quranın qəlbi Yasin surəsidir. Yasin deyəndə ölən, qəbristanlıq, yas yada düşür. Demirəm, oxumaq olmaz. Sözüm səhv başa düşülməsin. Oxuyun. Mən də oxuyuram, ölənlərimizə. Allah rəhmətlə ölənlərimizə. Amma Quran ölənlərdən qabaq dirilərin kitabıdır. Quran oxuyursunuz, amma Qurana əməl etmirsiniz. 4. İddia edirsiniz ki, cəhənnəmdən qorxuruq, amma cəhənnəmə aparan günahları yerinə yetirirsiniz. Oddan qorxuruq, yanmağa dözə bilmərik, bir diş ağrısına dözə bilmirik. Amma əməldə elə cəhənnəmdən deyirsən qorxuram, amma cəhənnəmə aparan əməlləri edirsiniz. 5. Behişti istəməyin iddiasındasınız. Hamımız istəyirik behişdə qədər. Amma behişdən bizi uzaqlaşdıran əməlləri yerinə yetirirsiniz. Behişdə hamımız istəyir. Amma əmələ baxanda o əməlləri ilə ki, o əməlləri insanı behişdən uzaq salır. 6. Allahın nemətlərini yeyirsiniz. Allahın nemətlərindən istifadə edirsiniz. Amma onun şükrünü yerinə yetirmirsiniz. 7. Allah əmr edib sizə şeytanla düşmən olun. Amma əməldə şeytanla həmrah olursunuz. Bir yerdə olursunuz. Allah şeytanı lənət eləsin. Dildə lənət həmişə onun üstündədir. Amma əmələ baxanda şeytandan fərqli yoxdur. Allaha pənah. Son 8. Cəmaatın eyblərini görürsünüz. Ustayıq da. Başqasında səhv tapıb, özdə onu böyətməyə bacarırıq. Başqalarının eybini görürsünüz. Amma öz eyblərinizi gizlədirsiniz. Görməməzliyə vurursunuz.
Bu 8 saydıqlarımı imam sayır. Deyir, bax, qəlbləriniz bu 8 şeyə xəyanət edib. Ona görə duanız qəbul olmur. Sonra imam buyurdu: "Vattaqullah, Allahdan qorxun, təqvalı olun. Və əslihu əmaləkum, əməllərinizi düzəldin. Və əxlisu sərairəkum, batilinizi." Zahir həmişə gözəl olur, adətən. Saqqal, daraq, hamısı, üzü, hamısı yerindədir. İçinizi, batilinizi düzəldin. Və əmru bil məruf, yaxşı işlərə əmr edin. Və nəhəu anil münkər, pis işlərdən çəkindirin. Fəyəstəciballahu ləkum duaəkum. Onu da görərsiniz ki, Allah sizin dualarınızı istəcab edir.